Qurban bayramına sayılı günlər qaldıqca qurbanlıq bazarlarında da canlanma müşahidə olunur. Bölgələrdən paytaxt Bakıya qədər müxtəlif satış məntəqələrində həm qiymətlər, həm də alıcı marağı fərqlənir. Bəs bu il qurbanlıqlar neçəyə təklif olunur? Qurban bazarlarında əsas üstünlük yenə də xırdabuynuzlu heyvanlara verilir. Qiymətlər isə heyvanın çəkisinə görə dəyişir. Hazırda paytaxtda xırdabuynuzlu qurbanlıqların qiyməti təxminən 300 manatdan başlayaraq 600-700 manata qədər yüksəlir. Çəkisindən asılı olaraq qiymət dəyişir. 20 manatdan 22-23 manata. Düzdür, o 23 manatlı quzular hal-hazırda qurbanlığa düşmədiyinə görə onlar satışda olmayacaq. Əmlik quzular, onlar qurbanlığa düşmür. Yəni yaşları da çəkisi uyğun gəlmədiyinə görə kəsilmir. Ona görə də qurbanlıq heyvanların qiyməti 20-21 arasında olacaq. Yəni böyük çəkilər 20 manat olur. Xırda çəkili, yəni xırda deyəndə orta çəkili heyvanlar 21 manat kilosu hal-hazırda. Hal-hazırda qiymət çox bahadır. Yəni bu dəqiqə xaricdən diri quzular gəlmədiyinə görə heyvanlarımız, öz yerli heyvanlarımız dəhşət bahadır. Balaca çəkili quzular vapşe bahadır. Mənim fikrimcə bir manat artar. Yəni çəkidə. İndi bu da hal-hazırda 22 manatdır. Mənim fikrimcə 23 manat olacaq. Balaca heyvan var 300 manata, yekə heyvan var 500 manata, 600 manata, 700 manata. Hər çəkidə heyvan olur da bu söz. İri buynuzlu heyvanların qiymətləri yüksəkdir. Bu qurbanlıqlar əsasən hissə alındığı üçün qiymətlər 2000 manatdan başlayır, 4-5 min manata qədər dəyişir. Tovuzda qurbanlıqların qiyməti paytaxtla müqayisədə bir qədər münasibdir. Fermerlər deyirlər ki, artıq heyvanı behləyənlərə də rast gəlinir. Son günlərdə seçim azalmasın deyə bəzi ailələr indidən qərar verir. Ancaq burada qurbanlıqların qiyməti adətən çəkisinə görə təyin edilmir. Gözü yarıda deyirsən, qurbansa da ona nə deyim? 200-də də olur, 250-yə də olur. Bax, mən 250-dən heyvan satmamışam, ən başı. Qurbanlıq. Bəli, vallahi. Qurbanlıq heyvanların satışı indi qurbanlıq bayramı girdikdə biraz fərqli olur. Heyvana baxır, elə heyvan olur 30 manat, 40 manat, 50 manat. Bu arada dəyişir, fərqli olur, artım olur. Qurbanlıq heyvan çəkidə olmur. Yəni gözə yarı bu heyvanın qiyməti budur, elə satılır. Bu dəqiqəni heyvan var 250 manatdan başlayır, 350-400 manata qədər gedir. Keçən quzu 250 manata verdiyim quzu indi 300 manat. Göyçayda qiymətlər paytaxtla oxşardı. Fermerlər bildirirlər ki, bayram yaxınlaşdıqca müəyyən bahalaşma qaçılmazdı. Eyni zamanda ötən illə müqayisədə də qiymətlərdə artım hiss olunur. Fermerlər bunu yem qiymətlərinin, daşınma xərclərinin və heyvan saxlanmasının bahalaşması ilə əlaqələndirirlər. Diri çəkisi 9 manat, 10 manat. 30 kiloluq heyvan məsəl üçün 400 manata məsəl üçün alınır. Bir buynuzlu heyvanların qiyməti 150 kilolu məsəl üçün 2000-ə, 2500-ə, 2400-ə, baxa da razılığına olan şeylərdir də bu şeylər hamısı. Bayramla əlaqədar bahaçılıq həmişə olub da, həmişə. Nə qədər bahalaşır? Hardasa bir 20 manat, 30 manat, 40 manat heyvana baxır da. Çəkidə məsəl üçün 1 manat, 2 manat. Ötən il diri çəkisi 8 manat, 8 manat 50 qəpiyə satılan qurbanlıqlar bu il 50 qəpi 2 manat arası bahalaşıb. O, məsələn, 6 aylıqdır. Onun əti hardasa 9-10 arası beləncə dəyişir qiymət. Yəni, diri çəkisindən gedir, hasıdır. 18-20 manata təmiz ətə qalandır. İri buynuzlu hardasa 3 qurban görməlidir. O da ki, təxminən 180-200 kiloya qədər beləncə ət yığan heyvanlardır. O da 7 adam əv olur, nə bilim, adam var 20 kilo, 19 kilo, 22 kilo. Ətin heyvanın çəkisinə baxır da, beləncə dəyişir. Bayram ərəfəsində qiymətlərin bir qədər dəyişəcəyi gözlənilir. Alıcılara isə qurbanlıq heyvan alarkən onun sağlamlığına, yaşına və baytarlıq nəzarətindən keçib-keçməməsinə diqqət etmək tövsiyə olunur. Ayşən Sərdar qızı, Cümşüd Məmmədov, Asiman Səlimov, Samir Qasımov, Xəbər Ertəsi.